14 il əvvəl tanış olduğu qadınla evlənən kişi boşanmaq üçün məhkəməyə müraciət edib. Qala TV xəbər verir ki, buna səbəb həyat yoldaşının ona yalan danışmasıdır. Bildirlər ki, 14 il əvvəl tanışlıq zamanı xanım ona ali təhsilli olduğunu ifadə edib. Lakin illər sonra ailəbaşçısı qadının diplomunun saxta olduğunu öyrənib. Məlumata görə, diplomun saxta olmasının üzə çıxmasından ehtiyat edən qadın işləmək istəməsə də, ərin təklifindən sonra müəllimə işləməyə başlayıb. Lakin təhsil ocağının rəhbərliyə ailə başçısına zəng edərək həyat yoldaşının diplomunun saxta olduğunu deyib. Arvadının yalanı üzə çıxandan sonra ailə başçısı boşanmaq üçün iddia qaldırıb. Sabahdan Müzzəffət Əli Axundov adına Azərbaycan Milli Kitabxanası və digər dövlət təbiiyində olan ictimai kitabxanalar açılacaq. Bu barədə Mədəniyyət Nazirliyinə məlumat verilib. Qeyd etdik ki, ölkə ərazisində kitabxanalar onlayn şəkildə fəaliyyət göstərirdi.